Renkeranski'ye göre üzür istemeye mecbur oldu. Adı açıklanmayan TikTok hesabında merhum qanuni oğru Rövşən Renkeranskini təhqir edib. Fərqvar Modern Aza istinadən xəbər verir ki, şəxs bu hərəkətinə görə üzr istəməyə məcbur edilib. Belə ki, videonu çəkən şəxs döyülən şəxsi dediyi sözləri təkrarlamağa məcbur edir və bildirir ki, Renkeranski ilə bağlı söylədiklərinə görə üzr istəsin. O, həmin şəxsə ən ağır təhqirlərlə üzr istədi. O, həmin şəxsin təzyiqi ilə tutduğu əməldən peşman olduğunu və üzr istədiyini deyir. Bir daha bu cür hallara yol verməyəcəyini söylüyor. Fərzəli Mübariz, TikTok səhifəmdə belə bir video paylaşmışam. Rövşən Renkeranski haqqında bilməmişəm, səhv eləmişəm, başımı daşa döymüşəm, qələt eləmişəm. Böyük qardaşlarımızın hamısından üzr istəyirəm, bir də belə şey olmayacaq. Böyük kardeşimizin ruhundan üzül istiyorum.